3 milyard manat. Azərbaycanda orta aylıq əmək haqqı 557 dollar, Ermənistanda 710, Gürcüstanda 748-dir. 2023-cü ildə də rəqəmlər oxşar olub. Biz Cənubi Qafqazda liderliyimizi qorumaq üçün daha təsirli tədbirlərimizi də gücləndirməliyik. Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası sənədinə əsasən hökumətin hədəflərindən biri minimum maaşı orta aylıq əmək haqqının 60%-nə çatdırmaq idi. Ancaq rəsmi rəqəmlər hədəfə hələ çatmadığımızı göstərir. Mədəniyyət və incəsənət sahəsinə ayrılan vəsaitlər 198 milyon manatlıq vəsait az hesab olunmalıdır. O baxımdan ki, bu bizim sənət adamlarının, ümumiyyətlə mədəniyyət sferasında çalışan işçilərin, böyük əksəriyyətin çox aşağı maaşa malikdirlər və bunu bu kifayət qədər bu cür yaradıcı potensialın ölkədə aşağı düşməsinə gətirib çıxarır.